Deməli, avtomobil 2015 modeldir, Range Rover'dir və 5 motordur. Gördüyünüz kimi mərki sökmüşük, qoymuşuq tala. Niyə bunu sökmüşük? Deməli, avtomobil bizdən qabaq iş görmək istəyiblər. Avtomobil sahibi arxa kadrdadır, sadəcə olaraq vəzifəsi ilə işinə əlaqədar düşmək istəmir. Deməli, avtomobil bizdən qabaq iş görürlər. Məsələ nədir? Yəni, bura bax, yaxınlaş buranı. Burada valın natiş dili var, sepi var. Bunu burada qırıblar, kleyləyiblər. Görürsünüz. Bir dənə bunu bu problemə görə biz mühərriki söküb qırağa qoymuşuq. Niyə? Çünki bunu mühərrikin üstündə dəyişmək olmur. Bunu dəyişmək üçün birbaşa bütün karter hissəsi sökülməlidir avtomobilin. Bütün karter hissəsi sökülməlidir. Təzədən alt seplər, başmaqlar, natiş dillər, bunların hamısı orijinalla dəyişilməlidir ki, sonradan böyle bir problem yaratmasın. Və iş görüblər, deməli. Arxada bunun maral buynuz, qoyun buynuz, keçi buynuzu deyilən bir şey vardır. Hərə bir ad qoyub. Bax, bunlar plasmas hissədən ibarətdir və bunlar da tez-tez xarab olur. Gördüyünüz bu hissə. Bunu dəyişməyiblər. Plus da səhvədə reklam edirlər ki, mən heç kimi işini pisləmirəm. Sadəcə olaraq mən bu günə qədər orijinal detallarla işləmişəm və bundan sonra da orijinal detallarla işləyəcəm. Və səhvədə paylaşırlar ki, 1500-1600 manata bütün sepi dəyişirik. Qardaş, 1600 manata sepi dəyişirsən. Bax, seplər, hamısı orijinal. Üst qışqa proklatkaları orijinal. Svetsan proklatkaları orijinal. Bütün hamısı. Qabaq sanlikə kimi orijinal. Pompaya kimi orijinal. İndi bu pompa deyək ki, hər maşında problem yaratmır. Bəzilərində problem yaradır. İndi bunda problem var idi deyə dəyişdik. Bunu qoyaq qırağa. Bunu belə, bu pompanı belə biz orijinal qoyuruq ya, yeni gələndə orijinal pompa qoyuruq. Yəni biz burada firma pompalarına və yaxud da firma detallarına işləmirik. Bütün detalların hamısı proklatkalarına kimi orijinal. Sən buna, qardaş, 1600 manata nətər dəyişirsən? Deyimdə necə dəyişirsən? Bax, çöldən çölə bu krişkanı sökürsən, çöldən çölə bir dənə bu sepi, üst sepləri dəyişirsən, müştəri təhvil verirsən. O da iş deyil. Əgər sökürsənsə, detallı formada iş görməlisən ki, sonra da müştəri əlavə xərcə düşməsin. Biz sep başmaq dəyişimi eləyəndə istəyir 3 motor benzinlər olsun, istəyir 5 motor çarjlar olsun, fərqi yoxdur. Bax, bu formada sökürük, təbii ki, mühərriki çıxartmırıq. Biz sadəcə bu problemi görə mühərriki çıxartmışıq. Maşının üzərində bütün üst qırışqaların hamısını sökürük, proklatkalarına kimi hamısını yenisi ilə əvəz eləyirik. Bütün detalları da eyni ilə bu gördüyünüz avtomobildəki kimi bütün detalların sepindən tutmuş hər birisini orijinalına qoyuruq. Yəni, mən burada Kitay və yaxud ki, Dubayın 300 manatlıq seplərindən, 400 manatlıq seplərindən istifadə eləmirəm. Təmiz, orijinal seplərlə dəyişirəm. Əgər istəsəniz, bu detalların hamısı biz tərəfdən olur, biz iş görürük və gördüyümüz işə və hansısa qoyduğumuz detala da qarantiya veririk. Deyək ki,